Paşinyanın adamlarıyıq, Ermənistanın adamlarıyıq. Biz Ermənistanı təbliğ edirik, Paşinyanı təbliğ edirik. Biz, məsələn, şəxsən mən nədən yazıram ekologiyadan, filologiyadan, nədən hərif, frif, məntiq aktarıb onu calıyıram İlham Əliyevə. Baxın, erməni bizim düşmənimiz ola bilərmi? Ola bilməz. Niyə olmasın? Mənim, mənim çünki mənim iki əmimi kəsmişlər. Mən bütün hallarda millətlərə bu kütləvi belə deyək, mənfi münasibətin əleyhinəyəm. Mən ümumiyyətlə o siyasətin əleyhinəyəm ki, biz erməniləri həmişə hər vaxt özümüzə düşmən kimi təqdim edəməliyik.